Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Məlum olduğu kimi iyulun 1-dən itibaren Tarif Şurasının kararı ile gaz limiti yeni tariflə hesablanır. Bəs smart karta kararın qüvvəyə mindiği gündən əvvəl yüklənən vəsaitlərin aqibəti necə olacaq? Milli Az Xəzər TV-yə istinadən xəbər verir ki, qaz limiti ilə bağlı edilən dəyişiklik bəzi vətəndaşlar arasında çaşqınlıq yaradıb. Azərqaz İstehsalat Birliyinin şöbə müdürü Ceyhun Səfərov Xəzər xəbərə bildirdi ki, artıq bu ayın 1-dən etibarən smart karta yüklənən vəsaitlər yeni tarifə əsasən hesablanır. Qurumun rəsmisi qərarın qüvvəyə mindiyi gündən əvvəl smarta karta köçürülən vəsaitlərlə bağlı duruma da aydınlıq gətirib. O deyib ki, iyulun 1-dən əvvəl karta yüklənən vəsait əvvəlki tariflə hesablanacaq. Ceyhun Səfərov mexaniki sayğaclarda limitin yeni tariflə hesablanacağı vaxtı da açıqlayıb. Qeyd edək ki, Tarif Şurasının qərarı ilə güzəştə qaz limiti 2200 kubmetrdən 1200 kubmetrə endirilib. İllik qaz istehlakı 1200 kubmetrdən çox olan abonentlər 1 kubmetr üçün 20 qəpik, 2500 kubmetrdən çox olanlar isə 25 qəpik ödəyəcəklər.